Adi dərəcə meyardır, ölçüdür. Əgər adi dərəcə olmasa, mən azaltmanı və çoxaltmanı bilə bilmərəm. Adi dərəcəyə görə sifətin azaltmasını və çoxaltmasını təyin etmək olur. Ona görə meyar ölçü deyilir. Məsələn, tutaq ki, götürürəm ağ. Adi dərəcədədir, heç bir şəkilçisi olmur. Bu olur adi dərəcə. Azaltma dərəcəsi bir şeyin məsələn, həddindən artıq az olduğunu bildirir, azaldır. Yəni, adi dərəcədən azdır. Bu eləyir azaltma dərəcəsi. Azaltma dərəcəsi iki yolla yaranır. Bir, morfoloji yolla, morfoloji. Bir də ki, sintaktik yolla yaranır. Sintaktik. Sintaktik. İki yolla yaranır. Bir, morfoloji yolla, bir də sintaktik yolla. Morfoloji yol nədir? Morfoloji yol əgər şəkilçilərlə yaranırsa, buna morfoloji yol deyilir. Sintaktik yol sözlərlə yaranırsa, buna sintaktik yol deyilir. Morfoloji yol, məsələn, onun şəkilçiləri hansılardır? Intı, ıntıraq, ıntıraq, raq-rək, raq-rək, raq yazın, şın, sov. Bunlar sifətin azaltma dərəcəsinin şəkilçiləridir. Yenə də qeyd edeyim, sifətin azaltma dərəcələri, şəkilçiləri sadə sayılır. Məsələn, ıntına misal deyil, sarımtı, sarımtı. Intıraqa misal deyil, qırmızı ıntıraq. Raq-rəkə misal deyil, yaxşıraq, gödərək. Şına misal deyil, sarışın. Sova misal deyil, uzun su. Bunlar şəkilçilərlə yaranandır.